kombi hazırki istilik sistemleri arasında ən təhlükəsizi hesab olunur. Amma son hadisələr bunu demir. Təkcə ötən gün paytaxtın Yasamal rayonunda binalardan birində qızdırıcı qurğuya görə yanğın baş verdi. Və bu noyabrda qeydə alınan ikinci belə hadisə oldu. Bəs təhlükəsiz hesab etdiyimiz kombiləri təhlükəli həddə çatdıran səbəblər hansılardır? Hadisə baş verən mənzildəyik. Daha dəqiq desək, alovun başladığı eyvanda. Deməli, məişət avadanlığı, su isidici qurğu ilə kombi bax burada yan-yan olub. Hansı ki, bu su kranları da kombiyə qoşulub, amma su qızdırıcı avadanlığa isə bax, əsas qaz xəttindən paylayıcı şəbəkət daxil olub. Alov burada hansı səbəbdənsə qeydə alınıb və həmin anda qaz gəldiyindən alovun şiddəti bir qədər də güclənib. Yanğın başlayanda ev sahibi hamam otağında olub. Deyir ki, həmin an kombi deyil, su qızdırıcı qurğu işlək vəziyyətdə idi. Sistemdə nasazlıq qeydə alındığından qaz paylayıcı alovlanıb və nəticədə hadisə qeydə alınıb. Əslində, bu faktın özü belə məişət avadanlıqlarından düzgün istifadə edilmədiyini göstərir. Mütəxəssislərin fikrincə, əksər su qızdırıcı qurğular hündür mərtəbəli binalar üçün nəzərdə tutulmayıb. Kombi ilə yan-yana quraşdırılması isə real təhlükədir. Deyəlim ki, usta gəlir, bunun yanı bir pitunutka qoşur. Deyir ki, misal üçün, siz bunu sudan istifadə eləməyin, bu suya yaxşı deyil, suyu yaxşı qızdırmır. Pitunutka qoyur yanına, pitunutka bəzi şəraitlər üçün uyğunlaşdırılmır. Misal üçün, balkon. Burada pitunutka quraşdırıldığı zaman hava əks vura bilər, onu patlada bilər, yandıra bilər. Su qızdırıcıdan fərqli olaraq kombi həm fərdi, həm də bina evləri üçün nəzərdə tutulub. Özü də vaxtı-vaxtında qulluq tələb edən bir sistemdir. Neçə ildir kombi işlədir siz mənzilinizdə? 10 il olar. 10 ildə bir dəfə heç olmasa usta çağırmışsınız mənzilinizə kombi ilə bağlı? Çağırmışam, yuyulmağına. 15 ildən yuxarıdır. 15 il ərsində neçə dəfə usta çağırmışsınız kombi ilə bağlı mənzilə? 2 ya 3 dəfə. Tez-tez suları müraciət etməmişəm. Böyük ehtimal ilə ustadansa YouTube daha tez və əlverişlidir. Xırda bir nasazlıq olan kimi dərhal girib sosial mediyadan... Sələtməyə çalışırıq daha çox, özümüzü sələtməyə çalışırıq. Elə kombilərin yanğın və partlayış törətməsinin kökündə dayanan əsas səbəblərdən biri budur, deyir mütəxəssislər. Misal üçün, bəziləri olur ki, gedirik ki, baxırıq ki, kistatanı da vurublar, platanı dağıdıblar, qaz qlapanı dağıdıblar. Başqa sahənin ustasını çağırırlar, bunlar da gəlirlər, açırlar, texniki nəsə nasazlığa yol verə bilərlər. Kombidə hər hansı bir texniki nasazlıq olduğu zaman, burada bax, ən çox da qaz sızması ilə bağlı, alışması ilə bağlı yaranan problemlərdir. Misal üçün, gördüyünüz kimi, bu qaz qlapanıdır. Burada hər hansı bir usta, misal üçün, motor dəyişə bilər, hər hansı bir texniki nə isə detal dəyişə bilər, bunu söküdüyü zaman, yerinə düzgün qoymadığı zaman kombidə yanma ehtimalı var. Elə baş verən hadisələrdən sonra aparılan araşdırmalar da mütəxəssisin dedikləri ilə üst-üstə düşür. Məişət avadanlıqlarının texniki təhlükəsizlik prinsipləri var. Bu çərçivədə vətəndaşlar müdaxilə edirlər. Bəzən görürsünüz ki, istehlak gücü istifadə olunan sahəyə uyğun olmayan cihazlardan istifadə olunur ki, bu da həmin cihazların yüklənməsi ilə bəzən dediyim kimi təhlükəsizlik baxımından quraşdırılmış qurğulara müdaxilə edib, həmin cihazlardan əlavə məhsuldarlıq kimi bir fikirlə ondan istifadə edən vətəndaşlarımız olur ki, bu sonda həmin avadanlıqlar tələbləri ödəmədiyinə görə qaz sızması və digər partlayış və sonda yanğın hadisələrinə çevrilir. Sözü gedən avadanlıqların təmiri zamanı yalnız peşəkar ustalar çağırılmalı, görülən işin qarşılığında servis xidmətindən qəbz tələb edilməlidir. Belə olan halda bütün məsuliyyəti usta daşıyır ki, bu da keyfiyyətli işin görülməsi üçün öhdəlik yaratmış olur. Gündüz Vaqifoğlu, Şamo İsmayılov, ARB Xəbər.